Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Rusiya sərhəd qoşunları Zəngəzurda iştirakını artırıb. Oxu24.com xəbər verir ki, Rusiyanın Ermənistandakı səfirliyinin rəsmi press-relizinə istinadən bildirir ki, bunu dünən səfir Sergey Kopurkin deyib. Səfirin sözlərinə görə Ermənistandakı Rusiya sərhədçiləri böyük gərginlik altında xidmət edirlər. Xatırladaq ki, Ermənistan hökumətinin mayın 27-sində keçirilən iclasında Mehri Qafan və Texada torpaq sahələrinin Rusiyanın pulsuz istifadəsinə verilməsi haqqında qərar qəbul olunub.